Xoş gördük dəyərli izləyicilər. Barəsində bəhs edəcəyimiz bu mövzu Azərbaycan hüquq sistemi üçün bir nonsens sayıla bilər. Çünki çox qəribə bir olaydı. Bir dəfə biz bu mövzuya toxunmuşuq. Söhbət deməli bir məmurun digər bir yaxın qonşu kəndlisi, həmkəndlisi, eyni rayonlusu olan bir normal saf adamı küllü miqdada aldadaraq 400 min manat, 396 min manat, daha dəqiq 400 min manata yaxın ona ziyan vurması və bir qəpik də olsun onun pulunu geri qaytarmamasından gedir. Deməli, daha ətraflı qeyd edək ki, deməli, Məmmədov Rəşad Ramizoğlu, bu Astara rayonunun Şahağacı kəndində yaşayan adamdır. Bu şəxs xarici gəmilərdə üzür, kapitandır. Çox əzab əziyyətlə pul qazanan adamdır. Yəni, məmur deyil, rüşvət alan deyil, yəni, böyük biznesmen deyil ki, deyəsə ki, bunun pulu aşıb daşır. Bu əziyyətlə topladığı pulu istəyib ki, rayonlarında, kətlərində bir işlərə qoysun, fermer təsərrüfatı yaratsın, orada bir torpaq sahələri alır və bunun ehtibarından su istifadə edən, deməli, Şirakaran üzrə Astara rayon İcra Hakimiyyətinin nümayəndəsi Əliyev Tofiq Həzənoğlu. Bir neçə il bundan qabaq bu hadisə baş verib, buna torpaqları satıb, sənədləşmə adı ilə, yəni aldadaraq onun ehtibarından sui-istifadə edib, 400 minlə yaxın buna ziyan vurubdur. Sonra məlum olub ki, hamısı yalandır və bu torpaqlar başqalarına məxsusdur. Nəticədə Rəşad müəllim, gəmi kapitanı pullarını geri tələb edib, pul qayıtmayıbdır və müraciət edib hüquq mühafizə orqanlarına. Əsas da, ən maraqlısı da bundan sonra başlayırdı. Hüquq mühafizə orqanlarına müraciət edəndən sonra bu adamı istintaqə cəlb ediblər, Əliyev Tofiq Həsənoğlunu vəzifədən azad ediblər və onun əməli sübuta yetirilərək barəsində 8 il 6 ay müddətinə həbs qət imkan tədbiri seçilibdir. Hal-hazırda o adam penitensiya xidmətində 17 sayılı cəza çəkmə müəssisəsində cəza çəkir. Maraqlısı nədir? Deməli, gedən istintaq dönəmində və məhkəmə istintaqı zamanı Əliyev Rəşad Ramizoğlu gəmi kapitanı zərər çəkən kimi tanınmayıbdır. Çox maraqlıdır, biz həmin işlə tanış olduq. İcra nümayəndəsinin məsuliyyətə cəlb olunması məsələsində çox epizodlu bir proses yoxdur. Yəni, şikayətçi budur, bu işlə bağlı baxılıbdır və cəzaya da bu adama qarşı törədilən dərəduzluq əməlinə görə məhkum edilibdir. Bəs sual ortaya çıxır, elə bu Rəşad müəllimin özü də təkrarən prezidentə müraciət edir, ölkənin birinci vitse-prezidenti xanım Mehriban Əliyevaya müraciət edir ki, bunun bu işi ciddi araşdırılsın. Zərər çəkən yoxdursa, necə o məsuliyyətə cəlb oluna bilər? Kimə ziyan vurubdur? Ziyan vurulubsa, hüquqla təsbit olunubsa bu, nəyə görə bu adam zərər çəkən kimi tanınmır və bu adamın pulu qaytarılmır? Deməli, Məmmədov Rəşad bizim saytımız vasitəsilə, informasiya portalı vasitəsilə bir daha ölkə rəhbərliyinə bizdən müraciət etməyə xahiş etdi ki, keçən dəfə öz səs yazısı ilə müraciət etmişdi və xahiş etdi ki, bunun işini nəzərətə götürsünlər. Ən maraqlısı nədir? Bu hal Azərbaycanda artıq bir dəb halına düşüb ki, insanları dövlətə ziyan vururlar, insanları aldadırlar küllü miqdarda, gedirlər bir müddət cəza alırlar və penitensiya xidmətin bəzi müəssisələrində burjuy yaşayışı deyirlər, yəni imtiyazlı şəraitdən, otaqdan, sanki çöldəşi kimi istifadə edərək onlara bu təsir diləmir. O pulu da çöldə yəqin ki, nəsə dövrüyə buraxırlar və qazaş götürürlər. Hətta maraqlıdır ki, Məmmədov Rəşad bizə bildirir ki, bu yaxınlarda cəhd olunub ki, deməli, Əliyev Tofiqin cəzasını azaldıb, ona azadlığa buraxsınlar. Belə bir müraciət olunur mərkəmiyə, onlar bu barədə şikayət ediblər. Mən fürsətdən istifadə edib, hələ qədər qurumların da diqqətini buna çatdırmaq istəyirəm ki, belə olmaz. Yəni, insana ziyan vur və dövlətə ziyan vur, get penitensiya xidmətdə imtiyazlı şəraitdə yaşa, sonra da bir az da nə bilim, neynəsə çıx vaxtından əvvəl və get öz işinlə məşğul olur. Elə olmaz, mən bilirəm ki, penitensiya xidmətdə belə hallar çox idi. İndi ora yeni rəhbər, peşəkar kadr Mirsəliyev müəllim Seyidov təyin olunubdur. Ümid varam ki, bu faktı da o nəzarətə götürəcəkdir. Deməli, çox xahiş edirik ki, Məmmədov Rəşad adından bu məsələ ciddi araşdırılsın. Biz bir faktı mən sizə deyim, mən bu adamı tanımıram, bizə müraciət edib, gəmilərdə üzür, əziyyət çəkir. Biz bu
bundan qabaqki müraciətin onu verəndə hardasa yarım milyonla çox izləmə oldu və orada yazılan şərhlərdə mən gördüm ki, bu adamı heç kim mənfi xarakterizə eləmədi. Hamı yazır ki, bu adam xeyriyyəçidir, yaxşı insandır, əziyyətlə qazanır pulu. Belə adamı axı incitmək olmaz. Bu prokurorluq, məhkəmə orqanları bu məsələni daha ciddi bir nəzərdən keçirsələr yaxşı olar. Təşəkkür edirəm, ümidvaram ki, bu işə obyektiv yanaşılacaqdır.